Hörmətli tamaşaçılar, COP tədbirləri tarixində ilk dəfə olaraq turizm günü də təşkil olunacaq. Bu da ölkəmizin təşəbbüslərindən biridir. Beynəlxalq konfransın fəaliyyət gündəliyinin 14 təşəbbüsü sırasında olan turizm üzrə təkmilləşdirilmiş iqlim fəaliyyəti üçün qlobal tərəfdaşlıq bəndi də yer alıb. Turizm gününü keçirməkdə məqsəd nədir? Bunun Azərbaycan turizminə nə kimi töhfəsi olacaq, tədbirin əhəmiyyəti barədə Dövlət Turizm Agentliyinin rəsmisi danışıb. COP29 çərçivəsində Bakıda Turizm Günü təşkil olunacaq. Gün ərzində iqlim konfransında iştirak edən dövlətlərin turizm üzrə məsul rəsmi nümayəndələrinin, həmçinin beynəlxalq təşkilatların və digər turizm qurumlarının iclasları keçiriləcək. Turizm Günü COP tarixində ilk dəfə məhz Azərbaycanda baş tutacaq. Bugünə qədərki COP tədbirləri çərçivəsində yalnız COP26 tədbirində Glasgow bəyannaməsi qəbul olunub, yəni turizmin iqlim dəyişikliyində yeri barəsində. Və COP29 tədbirində isə ayrıca bir turizm günü noyabrın 20-sində qeyd olunacaq və bununla bağlı sonda Bakı bəyannaməsinin qəbul edilməsi planlaşdırılır. Dövlət Turizm Agentliyinin sektor müdiri Gülnar Mustafayevanın sözlərinə görə, iqtisadiyyatın vacib istiqamətlərindən olan turizm həm iqlim dəyişikliyindən təsirlənən, həm də özü də iqlim dəyişikliyinə töhfə verən bir sahədir. Tədbirin əsas məqsədi də turizmin iqlim dəyişikliyinə qarşı mübarizədə rolunu artırmaq, eləcə də problemlərin bu sektor üzərində mənfi təsirlərinin azaldılmasına nail olmaqdır. Yəni burada turizm infrastrukturunun tikilməsi, yolların tikilməsi, hava yolları vasitəsilə tullantıların atılması, meşəsizləşmə və bu kimi digər amillər turizmin iqlim dəyişikliyinə verdiyi birbaşa töhfə kimi dəyərləndirilir. Hal-hazırda turizmin iqlim dəyişikliyindəki yeri 8% olaraq qiymətləndirilir. Əgər qarşısı alınmazsa, 2030-cu ilə qədər bu rəqəmin 25%-ə qalxacağı gözlənilir. Əsas məqsəd ondan ibarətdir ki, 2030-cu ilə qədər əksinə 50% azalmaya nail olmaq, 2050-ci ildə isə sıfır emissiyaya nail olmaqdır. Mütəxəssislər də COP29 çərçivəsində Bakıda Turizm Gününün keçirilməsini müsbət qiymətləndirirlər. Turizm üzrə ekspert Tərlan Quliyevin fikrincə, 80-dən çox dövlət başçısının çıxış edəcəyi COP29 iqlim konfransı Azərbaycan turizminin də dünyaya tanıdılmasına töhfə verəcək. Şəxsi təcrübələrimdən deyə bilərəm ki, xarici səfərlərimdə Azərbaycan barəsində soruşanda və ya danışanda tez yada düşür Formula 1, yada düşür Avropa oyunları, yada düşür Qarabağın futbol playoff mərhələsində oynamağı və Eurovision və digər idman tədbirləri və əminəm ki, COP-dan sonra da artıq yəni, Azərbaycan dünyaya yəni, kifayət qədər tanınan bir ölkədir. Ekspertin fikrincə, COP29 tədbirində 10 minlərlə insanın Azərbaycana gəlişi ölkəmizin turizm sektoruna yeni canlanma gətirəcək. Qonaqlar ölkənin tarixi yerləri, mədəniyyət nümunələri, zəngin mətbəxi ilə tanış ola biləcək. Azərbaycanı əlçatan turizm destinasiyasına çevirmək ölkənin imici üçün də çox vacibdir. Bu tipli tədbirlərin də əslində turist axınına çox büyük bir təsiri olacaqdır. Yəni, bir çox artıq turizm destinasiyasına ölkə çevriləndə Azərbaycana artıq axın başlayır. Yəni, və turistlər gəlməyə başlayır və ölkədə hətta vurgulayanda ki, Azərbaycan artıq çox təhlükəsiz bir ölkədir. Həm turist yönümlü bir ölkədir və ölkədə şəhərdə keçirilən bir çox insan yönümlü layihələr ki, var. Halbuki biz onu izləyirik hal-hazırda, velosiped yolları və s. Yəni, bu artıq Azərbaycanın və xüsusən də Bakının dünyanın o top turizm destinasiya yəni şəhərləri arasında salmağa kömək eləyəcəkdir. Qeyd edək ki, COP29-un iştirakçıları üçün ölkə daxili tanıtım səfərlərinin təşkili də nəzərdə tutulur. Xarici qonaqlar Bakı və regionlardakı muzeylərə, teatr, opera, qalereya və digər ekoparklara aparılacaq. Onlar üçün Azərbaycanın şəraplarının dequstasiyası təşkil olunacaq.